Hər il demək olar ki, cənab prezident İlham Əliyev əf sərəncamları imzalayır və bu adətən əlamətdar günlərə təsadüf edir. Eyni zamanda bu ildə Respublika günü ərəfəsində əf sərəncamı imzalandı. Ümumilikdə məhkum edilmiş bir sıra şəxslərin əf olunması haqqında sərəncamla 154 nəfərə bu sərəncam şamil olunur. Bu bir daha göstərir ki, cənab prezident humanizm dəyərlərindən çıxış edir və eyni zamanda müxtəlif müraciətlərə dəqiqliklə baxılır. Əf komissiyasının iclaslarında adətən bütün ayrıntılar təfsilatı ilə öyrənilir və məhz buna əsasən müxtəlif addımlar atılır. Eyni zamanda məhz bu cür sərəncamlar həm də insanların islah olunmasına, insanların cəmiyyətə azad bir vətəndaş kimi qayıtmasına xidmət edir.